bir şirkətlə əməkdaşlıq edirəm. Klinikada çalışdığım zaman əldə etdiyim gəlir o dövrə görə pis gəlir sayılmırdı. Lakin mən bu gəlirlə nə ev haqqında, nə maşın haqqında, nə də ki istirahət haqqında fikirləşmək belə mənə uzaq idi. Əlbəttə, artıq əldə etdiyim gəlirlərlə mənim bir evim yox, artıq iki evim var, maşınım var və artıq üç səyahət proqramının qalibi olmuşam. Səyahətlər o qədər yüksək səviyyədə təşkil olunurdu ki, insan orada doğrudan da şirkətin bizə necə qayğı ilə yanaşdığını, necə bizə diqqətlə yanaşdığını bir daha biz şahidi olduq. Yəni, çox yüksək səviyyəli səyahətlər hazırlamışdır və mənim ilk səyahətim Şri Lanka səyahəti olmuşdu və o mənim ömrümdə demək olar ki, ən gözəl bir nağıla bənziyir. Bugün komandamızın nailiyyətləri saysız hesabsızdır. Bugün Azərbaycanın ilk qlobal lideri, Azərbaycanın ilk platinum lideri mənim komandamın biznes partnerlarıdırlar. Və bugün mənim komandamda böyük bir lider korpusu yaranıbdır. Bugünkü böyük uğurlarımızın başlıca səbəblərindən biri sosial şəbəkələrdə geniş fəaliyyətimizdir. Eyni zamanda komandamız arasında keçirilən onlayn təlimlər də bizim inkişafımıza böyük təsirlər göstərmişdir. Komandamızın inkişafında əsasən şirkətin Klub 200, Klub 500 proqramlarının eyni zamanda rəhbər bonusu proqramından çox geniş şəkildə istifadə olunur. Əsasən son vaxtlar biznes partnerları cəlb edən avtobonus proyektidir. Yəni bu proyekt vasitə qoşulan partnerların sayəsində bugün bizim komandamız ən yüksək nailiyyətləri əldə etmişdir. Bugün mən biznesimin günün 24 saatində fəaliyyət göstərdiyini ürəklə deyə bilərəm. Çünki artıq bugün mənim biznesim Türkiyədə, Rusiyada, Ukraynada, Qazaxıstanda və Avropanın bir neçə ölkəsində inkişaf edir. Pandemiya dönəmində uğurlarımızın ən yüksək həddə çatdığı bir daha sübut edir ki, şirkətimizin strategiyası düzgün strategiyadır. Belə möhtəşəm şirkətdə insanın arzusu bitməz, tükənməzdir. Mən yaxın gələcəkdə qlobal lider zirvəsini fəth etməyi özümə qarşıma məqsəd qoymuşam. Bugün mən Saberian Wellness-siz həyatımı təsəvvür edə bilmirəm. Çünki ən gözəl hisslərim məhz bu şirkətlə bağlıdır. Və məni Azərbaycanın ən güclü komandasının rəhbəri olmaq sevincini yaşadan komandama təşəkkür edirəm.